Vay. Oğruğa gir, sən uğraş gedir. Yox, yata, mənim, nə uğurluq? Bağışda bana, mənim səhvim. Bu vaxt bütün oğrular da evlərini yarıb, işlərini yekunlaşdırıb, gedib yıxılıb yatırlar. Buna vaxt nevə gəlməkdir? Nə olub, vaxta? Azizan olub, saat 2-dir. Haradasan vaxta kimi? Dostlarımla dedim, data. Harada avara, uvara, tüfeyli adam var, yığırsan yanına. Sənin dostun tanışındır. Normal həyatı, evi eşi olan adam bu vaxt çöldənə gəzir. Ayata, sən elə bilirsən ki, biz 90-cı illərdə yaşayırıq. 90-cı illərin bura nə daxil var, bana mənə əsəbləşdirirsən? Gecə saat 2-də adam yatar da, biz nə qaraq, bütün günü yatmayaq ki, oturaq səni gözləyək ki, görək buna vaxt gələcək. Elə deyirsən ki, elə mən evə gələndə gəlib səni oyadıram, deyirəm, ayata, mən gəlmişəm. Bu nə tondur? Bu nə danışırsan mənə danışırsan, bala? Sən gəmidə oturub, gəmisi ilə dava edirsən? Sən bilmirsən ki, bu evin sahibi mənəm? Sən nə vaxt adam olarsan, ev eşi sahib olarsan, onda istədiyin kimi yaşayarsan. Bu ev mənimdir, burada mənim qanunlarım keçir. Bildik də sənin evində, hər dəqiqə gözümüzə nəyəsə oxursan. Sən belə qudursan mı azab qaytarsana, hı? Falan, nə olur? Qonşular önündə səsimizə sakit olun. Görmürsən, başlayıb daha yenə. Azad insanım mən, 26 yaşım var. Elə bir ki, 10 yaşında uşaq da anlayır. Qışqırma lan üstünə. Səsin tonlaşacaqsa. Qışqırmıram mən. Qurban olum, sakit ol, bala. Sakit olun. Qonşular oyandı. Bax, ey Fatma, bax. Görək, harınlayıb, harınlayıb. Hər şey hazır gəlir qabağına. Yeməyə qabağında, içməyə qabağında. O arvad az qalsın ki, səni bu yaşında salsın hamama, çimizdirsin. Şalvarına kimi yür. Sən heç ömründə paltar yürsən, bilirsən nətər olur paltar yürmək. Tumanına kimi yürək sən o arvad. Atır maşına yür da, hansı zaman oynadır? Sən nandan görüşəksən, biz bir gün olmasa, sən bunun üçün də batarsan. Mən tək yaşasam var, elə bəy kimi də yaşayaram. Siz də çimək lazım da öz. Bəy kimi yaşarsan, əmin. Get, yaşa. O sən, o da dostların. Bir həftəyə sən bitin içində ölməsən, mənlə bir adam yox. Görərik. Getmə, Fatma. Hərə gedirsən, ay bala. Dostlarımın yanına. Sən də bura gələsə oldum. Belə alındı. Onda sizin evdə bir uşaqlıq boş yer var, hə? Otur aşağı al, Skelet! Neyini, ay Fuad? Çın başqa yerə gedim. Belə baxanda mənim sizdən başqa kimim var ki? Ayıb deyil. Timbuli, Fuadçı bizə görə olun. Gözümün üstündə yerim var. Onsuz başqa yerimiz də yoxdur. İstəyirsə indi yataq, sabah bir şey fikirləşərik. Olar, olar. Pusta, ayaq yolu hansı tərəfdədir? Sən birinci dəfə də burada olursan. Hədə, mən burada olmamışam ki, heç. Ağırdır. Ağır deyəndə ki, belə də orta ağır. İnan, çox ağır olacaq. Biraz çətin olacaq. Otağı hazırlayaq. Uşaqlar, otağı hazırlayaq deyəndə ki, əməliyyata girmirəm ki. Tuvalətə gedirəm də, yəni normal bir şeydir. İndi biz səni bir neçə mövzu haqqında bilgiləndirməliyik. Birinci növbədə su yoxdur. Necə yəni su yoxdur? Elə şey olur. Su pulunu verməyəndə, o da yığılıb 4 aya 300 manat olanda olur. Məsələn, su var. Akvapark var bu evdə.
6 moykadır. Problemin hələ dərinliyində insə. Deməli, su yoxdur. Qaz tutuzdura bilsən, jackpot. Işıqdakı nova qurban olduğum necə cır-hacır yanır. Zeyvidir. Yaxşı. Uşağa gelib sən otağı göstərsin. Bəzi ləvazimatlarla tanış eləsin. Sonra mənə də sənə zibilliyi göstərəcəm. Tema. Fatma? Hə. Nə olur? Nə olacaq? Uşağı qovmusan da evdən nə olmalıdır? Hə, it kimi qayıdıb gələcək, fikir eləmə. Sən hissin yoxdur. Vicdan heç sızırlamır sənin. Fatma, vicdanım sızırlamır. Amma elə bir güngül mədəm quruldur. Deyirəm bəlkə qəşəh bir pomidor yumurta pişirəsən. Ər arvat gecə vaxtı yəy. Özüm pişirərsən. Gecə vaxtı yemək də o da öyle. Üç ay yıxılım yatım. Amma bununla yatmaq da o da bu dəqiqə. Bu köpoğlun gədəsi evdə olur bir dərd. Evdən gedir iki dərd. Mən nə qarım, haranın daşını salım başıma. Rahat yata bildin Murat. Əla. Səhər yeməyi yey Murat. Nə? Yemək? Səhər. Mən heç vaxt səhər yeməyi yeməmişəm. Niyə ola? Hə, necə yəni niyə? Biz sərər yatırıq ya dərsə gedir. İkincisi də bizə sərər yeməyə heç nə olmur. Tam elə, hüceyrə düşmanısan sən. Pala, bu nə yaşarış da? Siz pətənəsin, güzə. Şala, biz özümüzü düzətməliyik, belə olmaz. Ama mənim çorabım o biri tayanır. Narat olmayı, Burad. Biz öyrəşmişik, sən də öyrəşərsən. Burad, bir də ev sənə amanət. Bizim dərsimiz var. Axşam görüşərik, yaxşı? Davay. Mən? Hə. Ay, nə axtarsan? Mənim aç kimi görməmsən. Ona gözümdə də xəstəsənsən. Sağ ol, qardaşım. Ahara gedirsən, nəyə qoyduz görürsünüz, mən neyiniyim bəs burada? Neyiniyirsən elə? Xalat enli gündüz gözünü açma. Bir də qardaşımsan, evi yığışdırarsan da. Alıb. Səhər yeməyi niyə yadma saldın, ala? Mama. Hə, mama. Balam, necəsən? Şükür, bala, yaxşıyam. Neynirsən, nətərsən? Haradasan, bala? Yemək sad varınızdır? Yeməkdən bolq maşallah. Partlayıram, mən yeməkdə inanırsan. Yemək problemimiz yoxdur, şükür.
şükür. Bax, ac qalmağa əsas yeməkdir bala. Paltarın zad yumağa yer var? Hə, şərait deyəndə ki, var ana, var, narahat olma. Evdə maşallah 3 dənə paltaryan var, paltaları atdı hamısını tərtəmiz yudu. Narahat olma yenə. Mama, təsadüfən atan mənim üçün darıxmır, hə? Deyirəm, nə yaxşı oldu, bu uğraşdıqdan çıxdı getdi, başımız dinşdi. Yaxşı, bala, mən səni yığaram sonra. Dinşdi, başımız. Başımız dinşdi, Akif. Bizim xəbərimiz yoxdur, oğlumuz haradadır, Akif. Sənin oğlun deyil o, bizim uşağımız deyil o. Heç bilmirik nə yiyir, nə içir, haradadır, ölüb, qalıb. Bala, yenə nə qarif, uğraş gələ nə qələt eləyib? Heç nə, Akif, heç nə. Al, bu. Bir tükə çay verərdin, nə zəhərlənərdik, zalim qızı. Dəhşət deyə. Ya, bu haradan açır, hə? Bu uğraş gədə qalif gəlməsə, bu arvas biz arşından qıracaq. Mən o gün kolbası almışdım, oradadır, hə? Bu. Yaxşı, bunu götürdüm özümdən. Ay Fatma, az biz yeməz də deyəmiyək. Mənim uşağım o evə qayıtmayınca, Akif. Nə özüm bir kə çörək yiyəcəm, nə də sənə verəcəm. Eşdin məni. Ay arvat, mən qovmadım ki, onu özü çıxdı getdi, mən nə qarım? Bəli, Akif, sən qovdun o uşağı, sən qovdun. Sən xəstəsən? Nə günə salmışsan evi? Corablar anıyə? Nə qeynəcək indi? Bu niyə bu günə qoymuşsan, Ən sevdiyim köynəyim yəni. Sənin də ki, başqa köynəyim var idi. Qabları yardım, neçə olmasan? Nə olub, nə şüvəni salmışsınız? Güya ki, ev çox belə ideal idi, mən bu hala salmışam. İstədim yaxşılıq eləyim, nəsə iş görüm sizin üçün. Az çox sağ olundu, istəyirəm bir həyatı görsün, çətinlik görsün, başa düşsün həyatı. Patsana kimi tüfeylə həyat tarzı keçirəcək bu. Neynir axı o uşaq sənə, gül kimi uşaqdır. Yazıq bir saat gec gəlmə və yapışmısa yaxasından. Şükür Allah, avara deyil, narkoman deyil. Az elə sən sonra onu harunlaşdırırsan, çıxarırsan boynumuza. Özdə ki, ona dala qoymuş Xalidin kün yuxarı gözünə. Ayıb deyil, ayıb. Dil açıb danışır ya adamla. Allah, sənə demədim oranı açma. Allah, başına bir iş gəlsəydi, otoma nə deyəcəkdik? Qudurub, bu özüm önüm. Yaşlılıq yoxdur da buna. Qalmış nə qəqəş küçədə, donurdun, soyuldun. Sən adam bir bebə götürdün. Belə din söhbətə bax. Belə oldu, Hə, belə oldu, Akif. Atamın gör haqqı. O uşaq bu evə qayıtmasa, mən də çıxıb gedərəm bu evdən. Qalarsan tək burada bayquş kimi. Az sən də mahadı qorxu gəlirsən, Jə? Hər qəqəş, bu evin öz qayıt qanunları var. Xoşma gəlmir, yaxşı yox. Yaxşı. Yaxşı. Divan altındakını da götürmüsən? Alo, haradasan, hə? Dostum gildəyəm. Bir gün qaldın təpəsindir, qayıt gəl evə.
Anan darğırsan ötürü. Gələndə də bir çörək al. Səhərdən ağzımıza bir tikə çörək gəl. Aldım yata. Xoş gəlmisən, mama qurban. Sən üçün bir yeməklə pişirmişəm. Gəl görəsən, bəh, bəh, bəh. Gözə gem qızdırım sən üçün. Vaz, sən hansı ara çatdırdın pişirin o yemək? Dəhşətdir, barbadır. Yatar idi vəziyyət. Belə də pis deyildi, yaxşı idi. Ə, yalan danışma, hə. Qədrini bildin buranın. Hə, bana, mənim istədiyim nədir? Mən istəyirəm ki, sən məhsuliyyətdə olasın. Görürsən, bir gün birsiz qala bilmədin. Sabah sən evlənəsən, ailə uşaq sahib olasın. O arvat uşağa kim baxacaq, bala? Mən gəlib onlara baxasız, öyle mi? Elə bilirsən, ailə başçısı olmaq, evin kişisi olmaq asan işdir, bala. Düz deyirsən, hata. Mənə bax, bala. Bu, sən dostların tələbə idi, eləmi? Hə, nədir ki? Demək ki, o xaladın ikini yuxarı gözünü açırsan. Az, Fatma! Yeməyə zat saxlayıb, bu hamamın peçini qoş. Uşağı salıb dezinfeksiya eləmək lazımdır. O çıldaqçı arvanda zəngər edənə ki, təzi uşağı gətirir yanına. Tez elə! Son köpür, son!